Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin Əli bəy Hüseynzadənin 150 illik yubileyinin qeyd edilməsi ilə bağlı sərəncamına uyğun olaraq Salyanda təntənəli yubiley mərasimi keçirilib. Əli bəy Hüseynzadənin 150 illik yubileyi Salyan şəhərinin avtovağzal ərazisindən başlayıb. Qonaqlar şaparların müşayiəti ilə avtovağzal ərazisindən Əli bəy Hüseynzadənin şəhərin mərkəzində ucaldılmış abidəsi önünə gəliblər. Sonra Azərbaycan tarixinin böyük hamisi olan ümummilli lider Heydər Əliyevin abidəsi ziyarət olunub. Əli bəy Hüseynzadənin çox şaxəli fəaliyyətindən danışan Mədəniyyət və Turizm naziri Əbülfəz Qarayev bildirib ki, Azərbaycan ədəbi elmi fikir tarixində Mirzə Fətəli Axundovdan sonra yeni bir mərhələnin başlanğıcını qoyub. Füyüzatçılar adlı ədəbi fəlsəfi məktəbini yaradıb. Tədbirdə Milli Elmlər Akademiyasının vitse prezidenti İsa Həbib Bəyli, Türkiyəli qonaq doktor İbrahim Yıldırım, xalq şairi Fikrət Qoca və Əli bəyin qardaşı qızının nəvəsi Cəmilə Hüseynzadə və başqaları çıxış ediblər. Qeyd olunub ki, Əli bəy Hüseynzadə 20-ci əsr Azərbaycan Türk ictimai fikrinin ən görkəmli nümayəndələrindən biridir. O bütün şüurlu ömrünü öz məsuldar qələmi ilə ümum Türk mənəvi dəyərlərinin tədqiq və təbliğ edib və türkçülüyün ideologiya səviyyəsində qaldıran görkəmli bir şəxsiyyət olub. Bu dahi şəxsiyyətin həyat yolu gələcək nəsillərə bir örnək olmalıdır. Bayram tədbiri konsert proqramı ilə başa çatıb. Bətorə Nəbiyeva, Təyyar Nəsirli, Vüqar Qaliboğlu, Space.